İndi Azadlıq prospektinə nəzər salırıq və burada təmir işləri aparılıb. Yəni bax, tuneldən çıxandan sonra üzü bu şəhər istiqamətindədir. Neçə vaxtdır burada təmir işləri bitib, asfaltlanma işi bitib. Amma xəttlənmə işi aparılmır və heç kim də bilmir ki, kimin zolağı hardandır, kim hardan dönməlidir. Yəni bu yolu tanıyan sürücü, bir neçə dəfə burdan istifadə edən sürücü nə bilirsə odur. Yəni qalanları burada əminəm ki, qayda pozurlar. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə səslənirəm. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinə səslənirəm. Bu işlər ardıcıl şəkildə görülməlidir. Belə başdan solda olmaz. Yəni baxın, nə zolaq yox, nə xətt yox, nə boşa xətt yox. Heç nə, piyada keçidləri hardadır bilinmir. Kim hardan gəldi keçir. Və burada bu maşın görürsüz dönmə siqnalını yandırır. İndi arxadan bir 5-10 metr arxadan geri dönməlidir. O sürücü bu yolu tanıyır. Bilir ki, orada 40-40 xətt var, geri dönmə yeridir. Oradan dönəcək. Təxmini yeri bilir də indi Allah ümidinə. Amma bu sürücüləri Allah ümidinə yola buraxmırlar da. Qanunla, qayda ilə idarə olunmalıdır. Bu yol xətlərlə, nişanlarla, nişanlanma xətləri ilə, cizgilərlə idarə olunur. Onların da heç biri yoxdur. Belə asfaltı döşüyüb çıxıb gediblər. İndi burada bir hadisə baş versə, yol nəqliyyat hadisəsi baş versə, indi gəl oğulsan onu araşdır. Rəy ver görək günah kimdədir, kim niyə belə elədi, kim hansı xətti pozub, kim xətti yana çıxmışdı, qarşı yola çıxmışdı. Və bunun nəticəsidir ki, burada sürücülərə yazılan cərmələr özü artıq qanunsuzdur. Məsələn, qarşı yola çıxan sürücüyə sən cərmə yaza bilməzsən burada. Çünki xətt yoxdur, nişan yoxdur. Yəni, istəsə çıxıb əks istiqamətindən rahat şəkildə də gəzər, hərəkət edər. Piyada keçidində yol verməyər piyadaya. Çünki nişan görsənmir, nişanlanma xətti də yerdə yoxdur. Hardan istəsə geriyə dönmə manevri edə bilər. Kim nə deyəcək? Sabahlı sürücü verib məhkəməyə xitam elətdirəcək ki, yəni orada xətt yoxdur. Mən nə bilim orada hardan dönmək lazımdır, necə dönmək lazımdır. Belə səhlənkar işlər olmaz, görülməməlidir. Bunun, yəni asfalt qutarda dərhal xəttlənmə işi aparılmalıdır. Yəni sürücüləri belə havaya buraxmaq olmaz da. Yəni atırsınız havaya ki, get hardansa bir yer tap, tut, yerə yıxılma. Belə şey olar. Yəni hərəkətin təşkili, təhlükəsizliyi belə olmur. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.